Открой доступ. Я не советую вообще, я не люблю трогать свои работы, если они не мучают пациента. Здесь он мешает этому моему. Да, я сюда, не надо трогать. Уже адаптировался. Нет, здесь нельзя. Так. Он давит. Так зуб не должен быть, да, зуб должен вот так вот. Открой сюда. А он вот здесь он Открой должен. сюда. Вот сюда вот. Вот, отлично. Aynen. Hər vaxtınız xeyir olsun. Xoş gördük sizi doktor. Sənan doktor. Burada bayaqdan sizin bu mübahisələrin hamısını bizim izləyicilərimiz gördülər. Nigar doktor nə dedi? Hamısı düşdü kameraya. Hamısı düşdü. Təbiidir də, təbiidir. Pasiyentin təbii şikayətini, yəni siz qeydə aldınız. Yəni o, yəni sünni deyil. Doktor nə ürəyində söz var, hamısını dedi. Çünki bugünkü pasiyentiniz sıradan bir pasiyent deyil. Bəli, sıradan. Azərbaycanda tanınmış ginekoloq, Bəli, cərrah, şöbə müdürü. Bəli, bəli. Bəli, mama ginekoloq. Mama ginekoloq. Nigar xanım, həmişə gözəl olasınız. Həkimə yalnız gözəlliklə bağlı müraciət edəsiniz. İnşallah. Sizə də müraciət edirlər doğuşla bağlı. Çox gözəl təsadüfdür bu gün də sizi burada görmək. Axır ki razısınız. Çox, çox. Nəhayət ki, mən bu şəhərdə yeganə stomatoloq tapdım ki, ondan tam razıyam. Sənan doktora vallah canı sağ olsun, çox sağ olsun. Çünki mənə doğrudan çox çətin idi və nəhayət mən çox razı qaldım. İndi siz danışdıqca mən sizin dişlərinizə baxıram. O qədər təbiidir, o qədər gözəldir ki, Bəli, bəli, çox. həqiqətən həm də rahatdır. Bəli, çox rahat. Doktor, hansı əməliyyatlar olub? Burada Nigar doktor biraz dişləri başqa yerdə yığılmışdı. O dişlərlə müraciət elədi. Məsələ odur ki, ən çətin məsələ odur ki, Nigar doktor stomatologiyanı bilir. Ginekologiyanın yanında da stomatologiyanı bilir. Ən azı, yəni 3-cü, 4-cü kurslara nə keçiblər, ortopediyadan, təqribi, cərrahiyyadan, bunların məlumatı var. Mən özüm də qalmışdım belə ki, yəni necə işləyək, nətər işləyək ki, pasiyent özü hər şey bilir. Anatomik olaraq, fiziologiyadan danışırdı mənlə, oynaqdan danışırdı, dişləmdən danışırdı. Ona görə bilirsiniz, belə pasiyentlərlə işləmək həmişə çətindir. Çünki 4 qiymətinə nəticə verirsən, pasiyent deyir, yox, burada sən qane etmədi məni. 5 qiymətinə nəticə verirsən, deyir ki, burada 5 plus da ola bilərdi, niyə 5 elədin? Yəni ona görə çətinliklər yarandı, amma ona baxmayaraq biz sümük köçürtdük, aşağı çənədə Nobel implantları qoyduq, Nobel aktiv implantları qoyduq, Nigar xanım ondan da razılıq elədi. Və sonda da zirconi multi-layer, yəni press keramik konstruksiyalarla 3D virtual dişləri yığdıq. 2 dəfə plasmas diş dəyişmişik, bir dəfə bir konstruksiya dişi dəyişmişik, bəyənmirəm, onu bəyənmirəm, bunu bəyənmirəm, problem yoxdur. Siz deyin, biz o dişlərlə nə lazımdır eləyək. Sonda da, axırda da gördüyünüz kimi də şəkillər var. Bəli. Nigar doktor axırda bəyəndi dişi. Əsas odur ki, funksionallıq. Doktor həmişə deyirdi, funksional. Oynaq yerində olsun, dişləm yerində olsun, dişlər düzgün dəysin, hələ olsun ki, yəni bizim dildə supraokkluziya vaxtından əvvəl diş dəyməsin. Bugün də gəldi, orada mikro bir nöqtə var. Amma bugünkü gəlişin məhz çəkilişin qismətində. Bəli, yəni qismət oldu. Yəni əslində, məsəl üçün biz planlayırıq biz çəkilişi, burada qeyri-planlıdır. Çünki Nigar xanım dedi, yox, siz məni qəbul eləməlisiniz, mən gəlirəm o dişə görə narahatam falan. Mən deyirəm, yəqin burada böyük bir problem. Mən fikir verdim, adətən deyirlər ki, sap qırmaq mümkündür. Bəli. Burada həmin məsələdir. Həmin məsələdir, Nigar doktor. Kopya edici, yəni kopirovka kağızı, yəni dağıdırdı dişlə. Yəni cırılırdı o kağız. O deməkdir ki, dişləm çox sayılı diş kontaktı uğurlu nəticələnibdir və dişləm odur ki, alt-üst çənələrdə çox sayılı diş kontaktı. Həmin çox sayılı diş kontaktı biz əldə eləmişik. Evet. Hər zaman gözəl olasınız doktor. Sağ olun. Çox sağ olun, siz də sağ olun. Pasiyent bizim Nigar xanımımız, hansı ki ginekoloqdur, şöbə müdiridir, bizə üz tutmuşdu. Yuxarı çənədə sümük köçürmə, əlavə sümük materialları, implantın ətrafında sümük köçürtdük. Diş ətinin müəyyən bir plastikasını apardıq. Aşağı çənədə 2-3 dənə xəstə kökləri çəkdik. Nobel aktiv implantları yerləşdirdik və son nəhayət alt-üst çənələrə müvəqqəti dişlər yerləşdirildi. Pasiyent gəzdi müvəqqəti dişlərlə. Dedim, mən xoşuma gəlir bu dişlər, bu dişləri təzələyin. Yenə təzədən diş yığdıq. Dedi, bu necədir? Deyir, bu xoşuma gəlir, amma daimi dişi fərqli istəyirəm. Dedim, problem yoxdur. Fərqli dişi də fərqli yanaşma ilə multi-layer xüsusi press keramik konstruksiyaları implant üzərində
Onları da yerləşdirdik, amma dedik yox, bu da xoşuma gəlmir. Dəyişin, biraz da uzun eləyin, biraz qalın eləyin, dedim problem yox. Nəhayət 3-cü, 4-cü dəfədə pasiyent dişi bəyəndi və gördüyünüz kimi məmnundur. Bəli. Dişlər ağız boşluğundadır. Çox gözəl bir nəticə oldu. Özü də razıdır. Funksional çeynəmə, dişləmə funksiyaları yerindədir. Bunlar hamısı yüksək səviyyədədir. Bir də estetikası əlbəttə pasiyenti qane edir. Bəli. Pasiyenti qane edirsə Bəli. bizi də qane edir. Belədir. Əsas insanın özünün bəyənməsi olmalıdır və ona rahat olmalıdır. Bəli, bəli. Çünki diş elə bir həssas bir nöqtədir ki, həqiqətən də insana narahatçılıq versə gülümsəyə bilməz. Bəli, düzdür. Hətta bu belə pasiyentlər və mən sizə deyim ki, getdikcə pasiyentlər o vaxtı yadınıza düşür necə pasiyent. Gəl Evet. doktor, ağzı açıq, analiz harda verim falan, rentgen hə eləyim, hə dişi qoy, sən bilirsən dişi. Yəni güzgü verəndə yadınıza Amma düşür. indi hər kəs İndi maariflidir. güzgünü götürür pasiyent, hər bir rakursdan baxır. Bax görürsüz nə deyirdi? Mən içəridən dişin iç hissəsində burada bir çıxıntı hiss edirəm, mikro səviyyədə. Doktor zəhmət olmasa onu düzəldin. Hı -hı. İndi ona görə də işləmək biraz da çətin olur. Amma bu pasiyentlərin şikayətləri, bu pasiyentlərin dediklərini gərək yerinə yetirəsin. Evet. Əks halda məmnun pasiyent olmaz. Doktorumuz Azərbaycan Tibb Universiteti Ağız və Üz Çənə Cərrahiyyəsi kafedrasının doktorudur, Bəli. müəllimidir, həkimlərin müəllimidir. Bu yaxınlarda da bizim yeni məkanımızda tələbələrə, həkimlərə bir kurs təşkil edəcəyik. Bunu da elanını Allah qoysa siz verəcəksiniz ki, filan klinikada, yəni həkimlərə cərrahi implantoloji kurs icra olunacaq. Nə gözəl. Həm də və onu deyim ki, əziz izləyicilərim, Sənan doktor Azərbaycanda icra olunan çənə əməliyyatları var ki, yəni onları hər həkim icra edə bilməz, Yəni. nə ona onun təhsili imkan verməz, nə də ki təcrübəsi imkan verməz. Amma Sənan doktor ən ağır ağız boşluğunda və çənə əməliyyatlarının ən ağırlarını icra Bəli, edir. Hansı ki düzdür. anadan gəlmə qüsurlar olur. Doktor izahlarından mən hər zaman bilirəm. Çünki çənədə üçlü sinir gedir ki, hər kəs ona müdaxilə edə bilməz. Doktor Həmin sinir üzərində biz əməliyyat bəli, icra edirik. siniri kənara qoyur, Bəli. əməliyyatını edir. Siniri güzel qaytarır nəticələr. yerinə. Bəli. Mən insanların başa Düzdür, düşdüyü dildə düzdür. deyirəm. Sinir üzərində əməliyyatları biz neçə illərdir icra edirik. Siz də elə o vaxtı da çəkmişdiniz. Çox uğurlu nəticələr olmuşdu. Bəli. Həm insanlar kompleksdən azad olur, həm də sağlam çeynəyərək mədə problemlərindən. Bəli, mədə bağırsaq problemi aradan götürür, funksiya, çeynəmə funksiyası yerində olur. Ağızda iy varsa, qoxu varsa o aradan götürür ki, xəstəlik yoxdur artıq. Bir də funksional estetika. Yəni estetika baxımından, yəni bunlar hamısı yerində olur. Və burada bizdə şəkillərdə də bəli. görünür ki, bax estetik cəhətdən bu neçə müddət bundan qabaq biz o dişi yığmışdıq. Yəni bax alt üst çənələrdə implantativ konstruksiyalardır. Ən azı minimum olaraq belə görünüşü biz pasiyentə təmin edə bilərik. İzləyicilərimiz ürəklə, əminliklə Sənan doktora müraciət edə bilərlər.